Salam əziz dostlar, mən Çingiz Pəhlivan. İndi sizə bir video göstərəcəm. Bu videoya baxarsınız, yəni görün vəziyyət nə yerdədir. Mən özümə bir borc bilirəm ki, mənim həmkarlarımın dərdinə şərik olmağı. Çünki Azərbaycanda sirk artistləri saylandı. Yəni 5 dənə, 6 dənə sirk artisti var. Yəni mən istəmirəm ki, onlar çətinlikdə olsunlar. Valla əlimdən gəldiyi qədər kömək eləmək istəyirəm. Çünki mən özüm də sirk artistiyəm. Video baxın. Maaş yazıb müqavilədə 350 manat, amma karta oturur 240 manat. Bu necə qanunsuzluqdur? Biz burada acından ölürük. Yəni bizim minimum əmək haqqımız kəsilir. Bakı Dövlət Sirkinin bir qrup əməkdaşı müəssisənin fəaliyyəti müvəqqəti dayandırıldığı üçün əmək haqqlarının azaldılmasından şikayətçidirlər. Keçən aydan başladı problem. Dedilər, sirk fəaliyyət göstərmir, maaş azalacaq. Bəs bizdə ki, 2 il bundan qabaq, pandemiya vaxtı idi da, onda da heç sirk işləmirdi, həmin maaşı alırdıq. Yəni, nə oldu, birdən-birə maaş kəsildi burada. Yəni, bizim də ki, hər gün işə gəlib məşq eləməliyik. Gəlib getməyimiz var, bizim, yəni necə deyim, idmançı adamım, pəhlivanım, mənim yeməyim var, yol pulum var, gəlib gəlməyim, mən banka ödürəm, özüm kirada qalıram. Bu maaşla 240 manatla mən neyə bilərəm? Cənab Nazir deyib ki, fəaliyyət göstərmir. Ona görə əmək haqqı kəsilsin. Biz pis vəziyyətdəyik, bizi üstümüzü palçıqla örtüblər. Azərbaycan artistlərin qoymurlar qabağa. Bu nə deməkdir? Bu 3 ildə biz az maaş alsaq da, mənim kimi sirk ustası az maaş alsa da, sirki sevdiyim üçün heç bir şey etmədim. Heç bir şikayət etmədim. Ancaq bizim maaşımızı bu aydan ediblər 250 manat. Mən bu 250 manatla nə edim? Mənim kimi sirk ustası 250 manat alır. Bu biabırçılıqdır. Mədəniyyət nazirimiz bizim maaşımızı edib 250 manat. Mənim heç kreditim 250 manat deyil. Mənim kira pulum var. Necə deyim? Heç mən 3 ildə sirkdə işləyirəm. Heç mənə bir dənə bir şey alıb verməyiblər. Yəni hər bir şeyimi gedib mən ofisiant işləmişəm. Mənim kimi bacarıqlı, istedadlı, vergili qız, bu cür bacarığa sahib olan qız, Azərbaycanda tək olan bir kauçuk qız gedib ofisiant işləyib. Ofisiant işləmişəm, gedib özümə stol düzəltdirmişəm, kupanlik geyim tikdirmişəm. Axı niyə? Mənim iş yoldaşlarım olub ki, gedib zibillikdən dəmir tapıb, zibil tapıb gəlib ondan özünə stol düzəldib. Axı niyə? Bizim sirkimiz bizim üçün bunların heç birini etməyib. Etiraz eləmək istəyirik ki, bu nəyə görə bizim bu minimum əmək haqqımız kəsilib? Artistlərin çoxu işdən qaçıb çıxmaq gedmək istəyir. Nəyə görə bu maaşından heç kim dolana bilməz? Çox az maaş alırdıq. Hətta bunu da azaltdılar, ondan da betər elədilər. Yəni bu biabırçı bir vəziyyətdir. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyinin mətbuat xidmətindən bildirildi ki, Bakı Dövlət Sirki əhalinin, insanların kütləvi şəkildə toplaşdığı dövlət əhəmiyyətli obyektlərdən biridir və son zamanlar onun texniki təhlükəsizliyi və yanğın təhlükəsizliyi nöqteyi nəzərindən mövcud nöqsanların aradan qaldırılmasına bağlı bir müəyyən vaxt tələbi olunur və bununla bağlı bu fəaliyyətinin dayandırılması ilə bağlı zəruri biz tədbirlər həyata keçirmişik. Dediyiniz maaş məsələsinə gəldikdə isə müvafiq qanunvericiliyə əsasən, əmək məcəlləsinə əsasən Bakı Dövlət Sirkində boş dayanma vaxtı ərzində işçilərin əmək haqqının, onların vəzifə maaşının 3-də 2-si miqdarında ödənilməsi təmin edilib. Qeyd eləyək ki, Bakı Dövlət Sirkinin binasında müəyyən texniki nasazlıqlar aşkar edildiyi üçün yanvarın 7-sində sirkin fəaliyyəti müvəqqəti dayandırılıb. Gördünüz ki, əziz dostlar, yəni artistlərin vəziyyəti nə yerdədir? 240 manat, 250 manat maaş alırlar. Yəni, mən artıq aidiyyəti qurumlara xahiş eləməyəcəm. Yəni, Mədəniyyət Nazirinə özüm də məktub yazmışam vaxtı ilə, Mədəniyyət Evinə də Göyçək Mədəniyyət Evinə də müraciət eləmişəm. Yəni, özüm deyib, özüm eşidirəm. Ona görə bunlara mən söz deməyim, bir mənası qalmayıb artıq. Artıq mən özüm də istəyərəm Azərbaycanda işləyim. Bizə bir dəstək olan olsun, bir şərait yaradan olsun. Nə olar, biz bax gedib Qazaxıstanda işləyirəm. Bir dənə yaradaq, bir şərait yaradın. Biz də Azərbaycanda nə qədər gənc uşaqlar var, məktəblilər var. Bir komanda düzəldək, gedək işləyək. Biz də 5-10 manat çörək pulu qazanaq da Azərbaycanda. Yəni, bu, mən pəhlivanam, mən başqa bir iş artıq görə bilmərəm. Mən öz sənətimi o qədər sevirəm ki, mən o sənətdən 100 manat da pul qazansam, mən məcburam o işi işləyim. Mən öz sənətimi sevdiyim kimi heç canımı o qədər çox istəmirəm. Mən sənətimdən ötürü öz sağlamlığımı qurban verirəm. Nəyə görə? Çünki o sənətimi sevirəm.
daha da istəyirəm, daha da istəyirəm ki, daha da güc göstərim. Mən öz güc profilində işləyirəm də, güc artistiyəm mən. Yəni, mən prosta qalmışam çarəsiz. Mən Qazaxıstandayım, indi istərdim ki, Azərbaycanda sirkdə olan artistlərə kömək eləyim. Amma məsələ odur ki, yəni onlar da gedə bilmirlər oraya. İnsanların problemi var, elə adam var gedib xaricdə işləyə bilmir. Yəni, nə olar ki, bizə də bir kömək eləyən olsun. Biz kimə deyək dərdimizi? Bax, biz dərdimizi kimə söyləyək? Bizə bir dənə şərait yaradın. Yəni, qeyri-adi bacarığı olan insanlardan ancaq sirk artisti olur. Əgər səndə qeyri-adi bir bacarıq yoxdursa, sən insanları heyrətləndirə bilməyəcəksənsə, səndən heç bir zaman sirk artisti olmaz. Ona görə də Azərbaycanda 10 milyon insan yaşayır, 10-15 dənə sirk artisti var. 4-5 dənə pəhlivan var. Nə olar, bu 10-15 nəfərə bir sahib çıxan bir adam tapılmayacaq bu Azərbaycanda. İmkan yoxdur. Valla, mənim şəxsən imkanım olsaydı dəstək olardım. Mənim də imkanım yoxdur. Mən elə güclə, elə mən 7 il Azərbaycanda pəhlivan sənətini yaşadıram, hələ də yaşadacam. Amma Azərbaycanda yaşatdığım ərəfədə 100 milyondan çox YouTube-da videolarım izlənib. 70-80 milyon TikTok-da videolarım izlənir. Ümumiyyətdə 200-250 milyon baxış alan adam, mən Çingiz Pəhlivan. Mənə bir nəfər dəstək olmadı. Bir nəfər dəstək olmadı ki, ay Çingiz Pəhlivan, bəlkə sizə bir kömək eləyək, sən də bir pul qazan, idmanı elə, eləyən olmadı, qardaşım. Mənə internetdə videomu gördülər xaricdə, İş təklif elədilər. Hansı ki, Bakı Dövlət Sirkinə də müraciət elədim, Mədəniyyət Nazirinə də müraciət elədim, Göyçək Mədəniyyət Evinə də müraciət elədim. Görmədi gözləri. Amma xaricdə olan insanlar mənə iş təklif elədilər. Mənə çörək verdilər, dilər ki, pul qazancının. Şükür Allaha, 5-10 mat qazanırıq. Yəni, acından ölmürük. Bəs bu artistlər nə qarsınlar? 240 mata nətər bu ailəsini saxlasın? Mənim artıq sözüm qalmıyor, bilmirəm, bilmirəm. Sadəcə olaraq ürəyim partlayır, bir həmkar kimi mən də öz kanalımda video çəkib paylaşıram ki, qoy bütün Azərbaycan xalqı görsün. Biz nağaraq, neyniyək? Başqa işləməyin, mənə hamı deyir, get başqa yerdə. Qardaş, pəhlivan adamım, başqa yerdə işləyə bilmirəm. Mən gedib harada fəhlətçiliyi eləyəcəm, harada işləyəcəm, idmanımı eləməliyəm. Öz pəhlivan məşqlərim ayrıcadır, onu eləməliyəm. Ayrıca açıqlama verirəm. Qıraqdan baxana asan gəlir. Bilək məşqlərim var. Mən bilək məşqlərini eləyəndə 3 gün, 4 gün biləklərimin əlimi açıb bağlaya bilmirəm. Məcburam onu eləməyə. Mən onu eləməsəm, mən bəlkə də yaşaya bilmərəm. Mən yaşayıram, öz sənətimlə yaşayıram, sevirəm sənətimi. Mən sənətimə nəyə görə mənim əlimdə belə bir Allahın verdiyi bir sənət olola, qeyri-adi gücüm olola, mən nə görə gedib başqa iş işləməliyim? Dünyanın heç bir yerində sirk artistləri belə bir vəziyyətdə yaşamır. Valla mən yenə də deyirəm, dünyanın hər bir yerindən sirk artistlərini görürəm. Dostlarımız var. Hər kəs sadəcə olaraq Azərbaycan pəhlivanlarının gücünün görməyində şoka düşürlər. Elə bilirlər ki, mənim o qədər izləyir. Elə bilirlər ki, mən nə bilim, mən milyonçuyam. Onlar deyir, sənin elədiyi belə başa sala bilmirəm ki, bir qəpik verən yoxdur. Qəpik verən olsaydı, mən gəlib Qazaxıstanda işləyərdim. Hər dəfə bu problem yaşanır. Bir dənə ümidimiz Allahadır. Allah bütün, bax, mənim bu həmkarlarımdır, bütün bu kasıb insanlardır, mənim kimi çarəsiz qalan insanlara kömək olsun. Amin. Başqa yoxdur. Ancaq Allahadır ümidimiz.